gecə yarısı töküliblər, öğrenciləri satma güllər, şeylə, tüfənglə bir çoxunu yaralayıblar. Üniversitelerde ehtiraz başlandı, çünkü İranda təcrübə göstərdik, keçirdik, inqilabın başlangıcıdır. İranda olan müxtəlif mədənlər vardı, mədənlərdir, sonrası nəfsizdir. Bunlar yani, getsə daha çox ciddi məsələyə səbəb olacaq. İranda 20 gündən çoxdur davam edən aksiyaların miqyası genişlənir və fərqli sosial təbəqələrdən olan etirazçılar nümayişlərə qoşulur. Bunu İran-Azərbaycanlı olan insan hüquqları müdafiəçiləri BBC News Azərbaycanca yayın müsahibələrində deyiblər. BBC Farsçanın məlumatına görə İranda onlarla universitetdə həmrəli etirazları, oturaq aksiyalar və tətillər keçirilib. Polis Tehranda və Təbrizdə universitetlərdə olan etiraz aksiyalarına müdaxilə edib. Yüzlərlə saxlanılanlar və yaralıların olduğu bildirilir. Norveçdə yaşayan Əhraz İnsan Hüquqları Təşkilatının nümayəndəsi Şahin Qiyavlı BBC News Azərbaycancaya deyib ki, Məhsa Əmininin ölümündən sonra başlayan etirazların ilk günü Təbrizdə fəallar həbs edilib. Sonradan isə İran-Azərbaycanlılarının yaşadığı Təbriz, Ərdəbil, Zəncan, Mərəd, Xiyav kimi şəhərlərdə də etirazlar başlayıb. Təbrizdə gedən o öğrenciləri ablukaya alıblar. Və gecə yarısı tökülüblər, öğrenciləri satma güllər, şeylə, tüfənglə bir çoxunu yaralayıblar. 50-yə yaxın insanı tutub aparıblar, bir çoxunu döyüblər. Ölənlərdən özəlliklə Hədis Nəcəfi Kərəcdə yaşayır. Türk kökənlidir və onun Instagram səhifəsini 22 yaşındadır və o etirazlara qatılmadan öncə də video yayınlayır. 6 güllə vuraraq 6 güllə yemişdi və ölüb. Bunun ailəsinə baskılar qurulub ki, bu etirazlarda bu xəbəri yaymayacaqsınız. Yayarsanız da bunun sonuçları sizə ağır olacaq. Almaniyada mühacirətdə olan İşıq Yolu Qeyri-Hökumət Təşkilatının nümayəndəsi Şərifə Cəfərinin sözlərinə görə, bu etirazlar insanların siyasi idarə etmədən artıq cana doyduğunu göstərir. Üniversitelerdə etiraz başlandı, çünkü İranda təcrübə göstərdik, keçirdik, inqilabın başlanğıcıdır. Bütün üniversitelerdə etiraz başlanılıbdır, vardı. Artıq liselərdə öğrenci kızlar etiraza başladılar. Mən biraz bundan qabaq bir film izləyirdim ki, bəsicilər gəlirlər, liselərdə danışsınlar, qızlar qışqırır və onu qulaq asmaq istəmir. Başörtüklərini çıxardırlar, əllərində toğluyurlar. Onun fikrincə, etirazlar heç də İran hökumətinin xeyrinə nəticələnməyəcək. Şərifə Cəfəri deyir ki, onun müşahidələrinə görə etirazlar bütün ölkə boyu keçirilir. Kanada'da yaşayan müstəqil insan hüquqları müdafiəçisi Yaşar Haqqapur deyir ki, İranda Azərbaycanlılar yaşayan əyalətlərdə həbs olanların sayı minlərlədir. 300 milyon Azərbaycanlının dili qadağandı, ha belə bizim həmsə etniklərimiz olan kütlərlə, bəllikçilər, başqa etniklər, ərəblər və bunların hamısı İranın dövlətindən razı deyillər. Yəni, sistemin getməsini istəyir. İran İslam Respublikası eləyə bilmir vətəndaşlarının hətta ən balaca istəklərini təmin edə bilsin. Və bu səbəbdən millət, yəni bu sistemin çökməsini istəyirlər, getməsini istəyirlər. Bir mahana dağıtışadılar ki, köçürsünlə xiyabanlara və o mahana əsasında zidd rejim protestolar tərtib versin. Yaşar Haqqapurun sözlərinə görə 2006-cı ildən bəri İran-Azərbaycanlıların yaşadığı bölgələr ölkənin müxtəlif yerlərində olan kütləvi etirazlara qatılmayıb. Amma bu dəfə qadın haqları ilə başlayan etirazlarda fəal iştirak edirlər. O bildirib ki, polis Təbrizdə universitet tələbələrinin etirazına sərt müdaxilə edib. Zorakılıqlar törədib. Aldığımız məlumat əsasında ümumiyyədə məsələn vəkillərdən bizə deyiblər ki, ümumiyyənin təkcə həbsxanasında 800 nəfər ində həbsdədirlər. 40 nəfər xanımdır və 800 nəfər qalanı da kişidir. Və bu Təbrizə getdiyimizdə Təbrizdə sayı daha çoxdur, daha yüksəkdir. Bunu biz dəyək deyə bilmirik. Yəni, etirazların təkcə bir günündə
o xiyabanda olan protestolarda 700 kişi həbs olunmuşdu. Və bu etirazlar gündə davam edirdi. İranda polis qüvvələrinin komandiri Hüseyn Aştari tələbələrin valideynlərinə səslənib və xahiş edib ki, onlar öz övladlarını dərsləri boykot etməkdən çəkindirsinlər. İranın Mehr Xəbər Agentliyinin məlumatına görə İran İslam Respublikasının polis qüvvələrinin komandanı bildirib ki, qanunla qadağan olunduğu üçün polis heç vaxt universitetlərə daxil olmayıb. İnsan hüquqları müdafiəçiləri deyirlər ki, universitetlərə və təhsil mərkəzlərinə son hücumlar adətən xüsusi geyim forması olmayan, hökumətin mülki geyimli agentləri kimi tanınan şəxslər tərəfindən həyata keçirilir. İranda etiraz dalğası 22 yaşlı Məhsa Əmininin rəsmilərin təbirincə baş örtüyünü düzgün taxmadığına görə əxlaq polisi tərəfindən saxlanılması və onun orada şübhəli şəkildə ölməsindən sonra başlayıb. İranın ali dini rəhbəri davam edən etirazların arxasında ABŞ və İsrailin durduğunu bildirib. Əli Xameneyi 22 yaşlı Məhsanın ölümündən çox təəssüfləndiyini deyib və bunu çox kədərli bir hadisə kimi qiymətləndirib. Ölkə boyu yayılan və yüzdən çox insanın ölümünə səbəb olan etirazlar haqqında danışan Xameneyi kütləvi çıxışların əvvəlcədən planlaşdırıldığını, nümayişçilərin adi iranlılar olmadığını deyib.